Evdəkilərə salam verilişinin bu dəfəki buraxılışı xalq artisti Flora Kərimovanın villasında baş tutub. Manşet az xəbər verir ki, veriliş zamanında sənətçinin geniş bağ evinin otaqları nümayiş olunub. İfaçı evinin dizaynında daha çox tünd rənglər seçib. Kərimova deyib ki, mənzilində çox da dəbdəbəyə üstünlük verməyi sevmir. Efirdən evimizi imkansız və imkanlı tamaşaçılar görəcək. İmkansızları nəzərə alıb çalışıram ki, gözə çarpılmasın. Çünki sənətkara Allah yetirir, səsi kömək edir, düzdür. Mən səsimlə heç zaman pul qazanmamışam.